Fransa Bastion çox hədəfli zirehli texnikasını Ermənistana göndərib. Zirehli transportör sinfinə aid olan bu hərbi maşın əsasən Fransa ordusunun Afrikadakı xüsusi təyinatlı dəstlərinə dəstək məqsədi ilə yaradılıb. Acaba Ermənistanın Fransadan silah almasının səbəbləri nədir? Ermənistan ümumiyyətlə nəyə hazırlaşır? Yeni müharibəyə, özünü olmayan hücumdan müdafiəyə, yoxsa sadəcə rola girərək bütün dünyaya özünü müdafiə olunan, Azərbaycanın olmayan hücumundan qorunan tərəf kimi göstərməyə çalışır? Paytaxt sakinləri TV Müsavatla öz versiyalarını bölüşüblər. Onlar əgər silahlanırsa, yəqin ki, bizlə müharibəyə hazırlaşırlar. Onlar çünki bizdən başqa kimlə müharibə edə bilərlər, heç kimlə demək olar ki. Bizlə müharibəyə də hazırlaşırlar, qoy hazırlaşsınlar, biz də hazır olsunlar. Heç bir qorxumuz da yoxdur. Bizə müharibə lazım deyil. Bizə lazım idi torpaqlarımız, onları da qaytarmışıq. Bizə əlavə müharibə lazım deyil. Ancaq əgər müharibə istəsələr, müharibə eləməyə səy göstərsələr, mənə elə gəlir ki, biz lazımı qədər cavablarını verəcəyik. Boş şeylərdir. Nə qədər çalışsalar, özlərinə ziyandır. Sizcə onlar yenidən müharibə eləməyə, yəni cürət edirlərmi? Ona cürət çatmaz. Çatsa da bu dəfə, lapşı pis olar onlar üçün. Məqsədi prosu özlərini Cənubu Qafqaza yerləşdirmək. Və rusları burdan sıxışdırıb çıxartmaq. Məqsəd odur. Başqa ikinci bir məqsəd də ki, söz yox ki, Azərbaycanın sərvətini əllərinə keçirmək. Onlar məqam güdəcəklər. Elə ki, bax, istədilər ki, Azərbaycanda biraz zəifləmə var. Deməli, o məqamda onlar silahlanıb hücuma keçəcəklər bizə qarşı. Onlar qələt edirlər, hazırlaşırlar. Şərəfsizdirlər onlar. Biz qalib gəlmişik, qalib də gələcəyik. Revanşa nəyə hazırlaşacaqlar? Əlbəttə, onlar sakit durmayacaq heç bu. İndə qədər sakit durublar. İndi burada tək Fransa yox, başqaları da silahlandıracaq. Bizim arxamızda Türkiyə var, cürətlənməzlər, amma yenə də istisna eləmək olmaz. Hər halda Zəngəzur ətrafında ola bilən möhkəmlənmək istəyir. Hər 100 ildən bir köhnə kişilər deyir. Ermənilər, necə deyirlər, müharibələrdə qırılmalıdırlar. Ayağı indi, bu da, indi də bu yüzilliyə düşüb. Da. Fransadakı onlara kömək eləyir Rusiyanı qorxutmaq üçün. Ki, Zəngəzur dəhlizini Putin aşmaq istəyirdi. Ona görə Fransa öz adamlarını gətirdi, yerləşdirdi orada. Amerikan adamları oradadır. Ona görə müharibə də olmayacaq.